Fövqəladə Hallar Nazirliyi küləyi ilə hava şəraiti ilə əlaqədar əhaliyə növbəti dəfə müraciət edib. Nazirlikdən verilən xabərə görə müraciətdə deyilir ki Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, bu gün və sabah Bakı şəhəri və Absheron yarımadasında küləyə səcəyəyə ara-bir güclənəcəyi gözlənilir. Yay fəslində insanların istirahət üçün çəmərliklərə üz tutduğunu nəzərə alaraq, Fövqəladə Hallar Nazirliyi küləyli havada dənizə girməyin təhlükəli olduğunu bir daha xatırladır. Həmçinin, güclü külək baş verən yanğınların söndürülməsi əməliyyatını çətinləşdirdiyindən, küləyli hava şəraitində yanğın təhlükəsizliyi qaydalarına xüsusi ilə ciddi riayət edilməlidir.